Zaqatalada baş veren ağır yol qəzasında 2 nəfər ölüb, 2 nəfər isə xəsarət alıb. Hadisə avqustun 30-unda axşam saatlarında Yevlax-Zaqatala-Gürcüstan magistral yolunun Zaqatala rayonu ərazisindən keçən hissəsində baş verib. Zaqatala rayonu Göyəm kənd sakini 1987-ci il təvəllüdlü Nuriyev İlkin Şərifoğlunun idarə etdiyi avtomobillə Şəki rayon sakini 1985-ci il təvəllüdlü Mustafayev Mehman Malikoğlunun idarə etdiyi maşın Bakı istiqamətində hərəkətdə olarkən hər iki sürücü ötmə hərəkətini düzgün seçməyib. Bu səbəbdən avtomobillər yan-yana toqquşduqdan sonra sürücülər idarə etdikləri avtomobillərin hərəkət istiqamətlərini itirib. İlkin Nuriyevin idarə etdiyi Vaz 21099 markalı avtomobil toqquşmadan sonra yoldan çıxaraq yolun kənarındakı ağaca çırpılıb. Mehman Mustafayevin idarə etdiyi Opel markalı avtomobil isə yolun kənarını aşıb. Baş vermiş qəza nəticəsində Vaz 21099 markalı avtomobilin sürücüsü İlkin Nuriyev hadisə yerində ölüb. İlkin Nuriyevin sərnişini rayonun Çobankol kənd sakini 1991-ci il təvəllüdlü Məmmədov Eldar Əkbəroğlu isə qəza nəticəsində aldığı ağır bədən xəsarətlərindən Zaqatala Mərkəzi rayon xəstəxanasına çatdırılan zaman ölüb. Opel markalı avtomobilin sürücüsü Mehman Mustafayev qəza nəticəsində xəsarət almasa da, onun sərnişinləri Beyləqan rayon sakini 1990-cı il təvəllüdlü Talibov Nəsimi və Bakı şəhər sakini 1961-ci il təvəllüdlü Klinçiya Aleksey Aleksiyeviç aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Qəza nəticəsində xəstəxanaya daxil olan Nəsimi Talibova və Aleksey Aleksiyeviçə ilkin yardım göstərilib. Vəziyyətləri orta stabil hesab edilir. Faktla bağlı araşdırma aparılır. Şirin Abbasov, Yurt Xəbər.